Təbii ki, Rusiya ordusunun Ukraynada törətdikləri bəzən çox dəhşətli, bəzən də çox təəccüblü hadisələrdir. Görürük, izləyirik. Bu dəfə Rusiya hərbiçiləri Ukraynanın Azovstal zavodunda çalışan 130-dan çox qadını əsir götürüb. Bu barədə Ukrayna Başnazirinin müavini açıqlayır. Deyir ki, bizim Azovstalda 131 qadın əməkdaşımız çalışıb. Onların arasında Azov alayında xidmət edən əskərlərimiz, hərbi həkimlərimiz, sərhədçilərimiz və milli qvardiyaçılarımız var. O, Ukraynanın əsirliyində olan qadınları azad etmək üçün səy göstərəcəyini də vurğulayıb. Bax belə, məhz qadınların da əsir götürülməsi məsələsi.